Coś tego. Został zem, pewnie wiele wypadek. Było tylko do łąku, żeby ja to gordy. Neyle adam toplaşır? Məqsəd nədir? Nəyə görə toplaşır? Məqsədimiz birinci torpaqlarımızı silir. 25 ildir biz torpaqlarımızdan didərgin düşmüşük. Yəni iş yerimizi itirmişik. Onu əmək haqqı, hər şeyimizi itirmişik. Maddi, mənəvi, nə varsa hər şeyimizi itirmişik. Torpağımızı satdılar, alver elədilər, bizi atdılar küçələrə. 25 ildir. Bax, 25 ildir biz torpağımızı silirik. Torpağı versələr, Qarabağ alınsa bütün problemlər həll olunacaq. İşimiz də orada həll olunacaq. Onun maaşımız da həll, hər şeyimiz də olacaq. Mənəvi, maddi cəhətdən hər şeyimiz təmin olunacaq. Biz torpağı istəyirik. Bizim tələbimiz maaş tələbi deyil. Torpaqlarımızı versin, çıxıb gedək torpağımıza. Başqa nə istəyirik? Niyə maaşı? Ya da maaşımızı versin. İş versin, torpaq versin. Torpağımızı vermir, iş versin bizə. Biz birinci torpağımızı istəyirik. 25 ildə 100 illik müharibəyə dönüb bu. Torpağımızı istəyirik, gedək torpağımıza. Maaş tələbi əsasən burada deyirlər ki, dondurulmuş maaşlar. Əmək haqqı verirdilər. Biz indiyəncən şeyini baxdılar. Allahdılar, torpağı verəcəklər. 5 rayon verəcəklər, 3 rayon verəcəklər. Cəmaatı allahdılar. İş də vermədilər. Hara müraciət elədi, bizə iş vermədilər. Dedilər, iş yoxdur. Dondurulmuş alırsınız. İndi 25 ildə deyir ki, status qutarıb, yemisiniz. Nəzər 25 ildə torpaq erməndə qala bilir. Status sayılır. Bizim dondurulmuşlarımız, bizə verilən şeylər, tələbatlar status sayılmır. Nə vaxta qədər olacaq bu? Cəmaatın torpağını qaytarsın, gedirik torpağımıza. İndi dondurulmuş əmək haqqıları nə vaxtdan dayanır? Tam olaraq. 1 il 5 aydır, biz küçələrdəyik. Döymədiyimiz qapı qalmayıb. Nazirdən belə hamı bizə söz verdi. Əli Əhmədovun qəbulu oldu, o bizə söz verdi. Sözün üstündə durmadı, dedi, həll eləyəcəm. Kimin hüquqi pozulub eləyəcəm. Lazım deyil, bizə maaş verməsinlər, bizim torpağımızı qaytarsınlar. Qaytarmır, iş versinlər, maaş versinlər. Bizim üç dənə tələbimiz var. Torpaq, maaş, bir də iş. Özləri yağın bağının içində yaşayır. Elə bilirlər ki, hamı elə yaşayır. Mənə də partizan var. Ona görə verir. İşini necə təklif edirlər? Gedin məşğulluq mərkəzinə, gedin sosial təminat nazirliyinə müraciət edin. Gedin nə bilim nəyə müraciət edin. Yəni, biz də belə təklifləri qəbul etmirik və haqqımız da var. Aidiyyatı olmayan məmurlar qəbul edir. Əsas tələbimizə cavab verən yoxdur. Gəl bura görün. Nə işiniz var? Qoy çəkin. Nə işiniz var?